Dostlar, salam. Hər birinizi salamlayıram. Xoş gəlmisiniz kanalıma. Gəlin belə bir açım edim, dostlar. Baxın görəyin, nədən qorxmalısınız, nəyə ümid etmalısınız. Belə bir sual vermək istəyirəm, qonağınız olur. 3 variant qoyacağam həmişəki kimi. Nədən qorxmalısınız? Nəyə ümid etmalısınız? dan görəyin. Kartlar sizə nə deyirsə, ondan qorxmasınız, nə ümid etməlisiniz. Buradakı bura qoyaq, vazon qəsəbədirəcəm. Və bir də e, kainatın sizə bir xəbərini də qoyacağam qırağa sərgərəyə təbii bir səbəb. Nə deməkdir kainat sizə? Dostlar, gəlin birinci varianta bu tana qoyaq, 2-yə belə bir spa, qəşəng lol cevahiratla gedən. 3-də gəlin mələyi boyun. Birinci variantdan başlayıram, dostlar. Nədən qorxmalısınız? Aha, baxın, burada bir insan var əhatənizdə sizin. Özünə çox fikir verir. Xarici görünüşü çox vacibdir özü üçün istəy insanlara fikir versin, diqqət eləsin və sevsinlər. Yəni yoldan çıxarda bilən adamdır insanları, amma yəni ciddi almamalısınız bu insanı. Ciddi almasam da deyə bilirsiz. Elə insanlar var ki, yəni hə gözəl görünüş, fiqura, pason, bittə, yəni, qadın-kişiyə dəhli yoxdur. Yəni kişilər də baxa bilər, qadınlar da burada. Yəni qadınlar da kişidən gedir söhbət, kişilər də qadından, bilirsiniz yəqin ki, dostlar. Yəni həyatınıza belə bir insan var və yaxud da həyatınıza girə bilər belə bir insan. Ehtiyatlı olmalısınız, qorxmalısınız. Yəni gülənləsi, inanlısı, ciddi alınası bir adam deyil. Ondan qorxmalısınız. Nəyə ümid etməlisiz? Burada ola bilər evdə, ailədə bəzilərinizinsa problemləri var, problemləri var ə bu problemlər çox böyük ehtimal ki ə, həll olunacaq. Yəni ümidinizi üzməyin. Əgər evdə, ailədə, evlə əlaqəli, ailə ilə əlaqəli və yaxud da boşaşırsınız amma belə bir nəyisə tikmək, nəyisə qurmaqla da əlaqəli bir mövzularınız varsa, hər birinizin hərələ bir şey gedəcək burada. Yəni hər kəs özünə düşəni götürür. Yəni bununla əlaqəli də, yəni ümidinizi üzməyin. Yəni yaxşı olacaq inşallah deyir ki, kainatın sizə nə ə, ə, şeyi var, xəbəri var. Nə deməkdir kainat sizə? Kainat sizə demək istəyir ki, keçmişi keçmişdə qoyun. Keçmişi buraxın, keçmişdən əl çəkin, gələcəyə davam. Gələcəyə davam. Başa düşdünüzmü? Dostlar, birinci variant. İkinci varianta keçirik, dostlar. Nədən qorxmalısınız? sizə kimsə məsləhət verir. Sizə məsləhət verən adamın məsləhətinə qulaq asmırsınız. Özünüz bildiyinizi eləyin. Öz intuisiyanıza güvənin. Bax, imenin məsləhətlərə kimsə məsləhət verirsə özünə ağıllı göstərib məsləhətə qulaq asmırıq. İndi özünüz bilirsiz nədir mövzu. Öz bildiyinizi eləyin. Nə ümid eləməlisiz? Hə, bax burada uje burada deyək ki ruxov bir adamdır, məsələn. Ay, nə bilim, belə danışanda, yəni özünü müdrik göstərər. Bunun məsləhətinə yox. Veydmoçka kimi tanınan, insanların pis gördüyü, pis bildiyi bir adamın əslində onun məsləhətini qulağasın, ona güvənin, ona inanın, çünki e, görünüşlə reallıq biri olmayə də bilər. Başa düşürsüzmü? Qaraqdan insanlar bəzən Bilirsiz də o insanları toras almaq üçün bəzi adamlar bəzi ritualları eləyirlər, geyimlərini dəyişirlər. Bilirsiz də demək deyirəm. Yəni bəzi ağlaqla danışa bilərlər, suşnəz reallıqda, amma başqa adamlar, məsələn, bulağ atmayın. Ha, o qıraqdan belə görünüşü belə, amma real insan olan adamlar var içində. Başa düşürsüzmü? Tam əksinə daha çox ona inan, ona güvən. Çünki insanın deyir, insanın sən fikir ver, əsas o özü nətər insandır. Özü nətər yaşayır, nədir? Necə deyirlər? E, elə adamlar var, məsələn, baxırsan statuslarına belə tanımırsız da. Necə ağlı, necə məntiqi nəsə paylaşır və yaxud da elə insanlar görürsən, necə qəşəng geyinib, sərviyyədə elit kimi, elitlə görünür insan. Ağzını açıp danışanda deyirsən ilahi Bu gest kaşkıl olayıydı. Nə isə başa düşdünüz nə demək istəyirəm? Başınız ağrıyır, dostlar. Və kainatın sizə nə demək istəyir? Sizə nə hövədarlıq eləmək istəyir kainat? Sizə də ikinci variant. Sizin iç səsiniz, intuisiyanız, içindəki səsiniz arzumuza necə çatmaq lazımdır, sizə deyəcək. İç səsinizə qulaq asın. İkinci variant. Yaxşı? 3-cü varianta keçirik. Siz nədən qorxmalırsınız, dostlar? Aha. Baxın. Kiminsə dalınla getməyin. Kiminsə dalınla sürünməyin. Qətiyyən bu səhv olacaq. Yaxşı? Kimsə gedirsə, fikir vermirsə, yaxşı yol. Gedənə yaxşı yol, qalanacan sağlığa. Deməli getməyi məsləhətdir ki, gedir. Gedən də alınla qaçmırıq. Bundan qorxun. Yəni düzgün variant deyil kartlar deyir sizə. Nə ümid etməlisiz? Hislərinizə. Baxın, hisləriniz sizə, bax hisləriniz sizə, hisslərinizə güvənin siz, dostlar. Sizin hissləriniz sizi yanıltmayacaq. Şa düşdünüzmü? Bir də belə bir şey deyə bilərəm sizə. Ola bilər sizi kimsə nəyəsə yönəldir, nəəsə məcbur elyər elə belə də eləməyin onu. Özünüz istəyənə eləyin. Öz hisslərinizi sizi xoşbəxt ediyən addım atın. E, Hissləriniz sizə deyirsə bu şeyi eləməyin, eləməyin. Yaxşı, hisslərinizə güvənin. Özünüz istəyənə eləyib həyatda həmişə ikinci variant. Yani. Görək kainat sizə nə deməkdir? Ə. Deməli belə. Sizə nəsə bir xəbər gələ bilər. 3-cü variant. Nəsə bir xəbər gələr də, həmin xəbərin həmin bir informasiya gələcək sizə. Həmin o informasiyanın deyək ki, e, dalınla gedin. Həmin o xəbərə inanın və yaxud o xəbəri araşdırın, o xəbərin dalınla gedin də, yəni eşin, araşdırın, yaxşı. Nəsə bir xəbər gələcək sizə və həmin xəbəri boş-boşa verməyin də, yaxşı mı? vaxt belə üçüncü variant. Bu da belə, dostlar. Yenə açımlar eləyəcəm. Dırnaqlarımda da bilirəm fikri verirsiniz. Ee, biraz vaxt qoymuşam belə israr etəsin. Elə-belə özüm şey edirəm. Fikir verməyin. <laughs> Siz əsas məndəyənlərə qulağ asın, dostlar. <laughs> Sağ olun. Öpürəm.